ATV və Soy Production'ın birgə layihəsi. Baxdıqca baxılan kanalda ATV və Soy Production'ın təqdimatında axşamın oyunu başlayır. Azər Axşam yenə ulduzları başına topladı. Bağa girdim üzümə. Ade! Dəvətimizi qəbul edən iştirakçılarımızla tanış olaq. Parodiyalarına görə başı qalmaqal olan Ramil Abdullayev. Minyatür xanım, aktrisa Zarina Qurbanova. Səsi özündən də məşhur, aktrisa Ofeliya Novruz qızı. Təzəcə əməkdar artist adı alan aktyor Elnur Kərimov. Bastalama damarımı deyən, günü Navranda keçən Ramil Navran. Son vaxtlar söz söhbəti böyüyən Nətifə Soyuz. Komandanın kapitanı, aktrisa, model Aytəkin Babayeva. Rəqib komandanın kapitanı, qadın bərbəri Rafael Ramazanov. Artıq iştirakçılarımız oyuna hazırdılar. Axşamın oyunu Azər Axşamla başladı. Axşamınız xeyir olsun, dəyərli dostlar, dəyərli tamaşaçılarımız və ATV sevənlər. Soy Production və ATV-nin birgə layihəsi olan Axşamın oyununda mən Azər Axşam sizləri salamlayıram. Bəli, bizim çox dəyərli qonaqlarımız var. Gəlin iştirakçılarımızla alqışlayaq. Xahiş edirəm ürəkdən. Deyirə, komandanın adı. Komandanın adı. Pozitiv. Pozitiv komandası. Damar. Damar. Mən deyirəm damar. Yaxşı, pozitiv, siz. Bir də? Atəş. Atəş. Bura ot düşəcək. Eləmi? Beləli, dəyəli dostlarımız, xatlanmaq istəyirəm ki, bizim bu verilişin çox önəmli bir, sevilən bir tərəfi odur ki, bu veriliş humanizm nöqtəyi nəzərdən çox gözəl bir anlamdadır. Niyə? Hər biriniz artıq bu humanizm hərəkətdə iştirak edəcəksiniz. Yəni, burada əldə edilən məbləğ 31 dekabr dünya Azərbaycanlarının və yenil münasibəti ilə hər hansı bir uşaq evində tədbirin keçirilməsinə xərclənəcək. Və çalışaq ki, bu verilişdə Udan komandanın kapitanı daha çox pul qazansın ki, biz də uşaqlara istənilən səviyyədə yenil şənliyi hədiyə edə bilək. Hazırsınızmı? Beləliklə, hər kəs hazırdır. DJ hazır ol və birinci tur başladı. DJ Amalova, alqışlar, təşəkkürlər. Biz indi yarışa başlayırıq. Birinci turda çox maraqlı bir yarışmamızdır. Bu turu biz ilk olaraq müğənnilərlə başlamaq istəyəcək. Çünki niyə? Bu turda deməli bir ifadə seçiləcək və mənim onlara göstərdiyim mahnı adları var. O mahnı adlarını həmin o ifadə ilə bildirəcəksiniz. O mahnını oxuya-oxuya. Oxuyacaq o mahnını və mahnı tapmalıyıq ki, onun adı nədir? Və yaxud o mahnıdan hansısa bir cümlə, və yaxud bir söz, bir kəlmə söyləməliyik ki, cavab olaraq qəbul olunsun. Və Udan komanda təbii ki, hər mahnıya görə komandasının hesabına kal yazacaq. Lətfəcə bura xərcək. Alqışlayırıq. Burada... 4 zərf var, onlardan birini seç. Hansı rəngi sevirsən ümumiyyətlə? Atəş, atəş rəngini seç. Yandı, kömək eləmə. Çox qırmızı. Qırmızı. Kamadamızı qırmızı olsun. Çox güzel, aç görək orada hansı ifadə var, nə söylənir, nə deyilir orada. Aç görək. Aha, aç görək. Orada yazılıb. Yox, orada yazılıb İ. İ. Yəni, sən bütün söyləyəcəyin mahnıları İ hərfi ilə deyəcəksən. Və hər kəs, belə deyək, keç bu tərəfə. Komandada bunu, hər mahnını kim tapsa, o gəlir. Aydın. 90 saniyə ərzində. Sırf bizə aiddir. 90 saniyə ərzində.
nə qədər çox tapsanız, o qədər xalın qazan. Hər mahnı bir xaldır. Beləliklə, sizə ayırdığımız bu tur üçün 90 saniyə vaxtınız getdi. Kimlərə qaldı? Bəli, gəlin ortaya. Kimlərə qaldı? Gedəyləş, gedəyləş, tez. Qoca Çınar bir. Gəl, gələr. Getdi, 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 tezlik. Sən danışma. Bir də heyecanlanma, bir dox. Bir də başdan başla. Getdi. Getdi, getdi. Bağa girdin üzümə. Adə. Bas. Kəvalə məni. Beyaz gecələ. Gəl. Gəl. Mən. Gəl. Qapqalar. Stop, stop. Beləliklə, əgər tapsaz qəbul olunacaq. Xızı dağları. Bəli, tamamilə doğrudur. Təşəkkürlər, təşəkkürlər. Beləliklə, otur. Beləliklə, alqışırıq komandanı. Əladır. Əladır. Beləliklə, neçə doğru mahnı? Üç xalı qazandınız. Üç doğru mahnı. Alqışlar komandaya xarş edirəm. Və indi isə eyni oyunu davam edirik sizinlə. Pozitiv komandası Ramin Abran gəlir. Hə, yavaş. Yaşıl, keç bura. Çox gözlə, keçdik. Və nədir o? Bir dənə düz oxu. Düz oxu, qalan bizdiydi. Göstərə bilərəm. Hə, göstər. Ü. Ü. Hamısı Ü ilə oxunacaq. İyi, yenə yaxşı idi. İyi, yenə yaxşı idi. Beləliklə, tapan gəlir bura. Diqqətli oluruq. Sizə ayrılan 90 saniyə vaxt getdi. Yo, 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 gəl, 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 gəl. Gəl, gəl bura, gəl bura, tez, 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 kömək eləməyin. Üydü də, öldürür. Aha, getdi. Vaxt gedir. Getdi. Dəyişdik, dəyişdik, dəyişdik. Çox çətin oldu, dəyişdik. Buyur. Mahal nəvəldir. Getdi, tez, vaxt gedir. Göstərmək yoxdur. Şakir! Gəl, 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 arabası var, tez, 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 tez. Arabası gözləmək üçün. Rəhət paslalar. Bu akşam ölürüm. Gəl, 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 gəl. Oxuya məhş bola, gördün bot. Tez! Gəl, gəl! Stop! Çox təsir, çox gec oynuyorsun. Çox gec gəzlənirsiniz. 4, 3, 2-ci tur başlasın. Bu yarışmasında Paris patladı adlanır. Biz sizə buna öz aramızda çıldaq deyirik. Yəni, adam çıldaq olur. Vacib olan nədir? Başlayan oyunçu qab onun tərəfindədir. Diqqətlə qulaq asın. Kağızı çıxartdıq, sözü oxuduq. Sözü komandamıza başa salmadığımız sözü ataq yerə başa salaq. Komanda sözü başa düşmürsünüzsə, pas deyin, ikincisini çıxartsın. Söz tapılmayana qədər bu qabı qarşı tərəfə itələmək yoxdur. Həmin şey sizə də eyni qaydalar. Sözü tapana qədər qab yanınızdadır.
Sonda kimin yanında qap partlasa, həmin komanda xal itirir. Hər doğru cavab 2 xaldır. Mövzumuz payız mövzusudur. Yəni, və indiysə, bayaqki yarışmaya sizin komandanız başladı. Bəli. Birinci turda. İndiysə siz başlayacaqsınız. Qaydalarda aydın olmayan bir şey varsa deyin. Həmən onu anladaq. Aydınlar. Hər cütlüyə öz mövzumuz olacaq. Sizin mövzunuz payızdır. Birinci, sizdən başlayacaq. Hazırsınız. Bəlirli bir vaxt var. O vaxtı heç kim bilmir ki, bu qap nə vaxt və kimin yanında partlaya bilər. Bu sizdən asılıdır. Hazırsınız mı? Bəli. Elə isə oyuna başladı. Buyur, vaxt gedir. Tez. Papaq. Papaq. Göstərmirik. Bəli. Nə? Ötürdük. Qab ötürdük. Hə, kağız yerə atın. Yerdə olur, yaş olur. Nə? Batır ayağa. Palçıq. Ötürdük. Tez vaxt gedir. Nəcə ləngsiniz? Olmaz belə ləng. Tez. Ay, bəli. Getdik. Əladır. Tez. Ay, bala. Tez, patlama. Yağış ayağına tuturlar. Çəkdir. Ötürdük. Yaxşıdır. Vaxt azalır. Nə yağır? Yağı. Bəli. Əladır. Yaxşı oynayırlar, xoşum gəldi. Əladır. Davam edin. Yaxşı olur, turş olur. Tixua. Aha, super Zarina, super. Təşəkkürlər, DJ Amal, təşəkkürlər və iki xalı hələ ki qazanan komanda Atəş komandasını alqışlayıram. Əyləşirin yerimizə, indi isə kimin yanında partladısa o da uduzdu. Zarina və Ramil, gəl bura görək. Keç bura. Bravo və təbii ki, bizini davam edirik. Hələ ki, siz öndəsiz və indi isə daha çox söz tapan Zarina sözləri anlatmağa çalışacaq. Sən elə də sıxılma. Yox, bir qram. Daha çox söz tapanlar var orada. Diqqətli ol, bu dəfə siz başlayırsınız. Biz başlayırız. Yox. Bəs də siz nə qədər başlayırsınız? Hazırsanmı Zarina? Bəli. Beləliklə, mövzu. Oxuduğumu deyəcəm, oxuduğumuz sözü həmən yerə atırıq ki, bizə mane olmasın, bir də əlimizdə görsənməsin. Mövzu tip mövzusudur. Tip yox ha, tip yox. Tip. Tip. Bu gün buradayıq. Beləliklə, vaxt getdi. Yazır, resept yazır. Malica. Göstərmirik. Tez olun, tez. Çalışın əlindən göstərməyin, xahiş edirəm. And içirlər həkimlər ona. Hipotra. Elə oynamaq lazımdır. Halal olsun sənə. Bu nədir? Bu nədir? Hamı gördü ki. Hara gedirik? Evə. Klinika. Aşağı, sən öpürəm. Öpürəm. Həkim nə yazdın təsdiyə? Resep. Anlıyorsun. Yox, oxumu tapmasa etələmək olmaz. Resep qədürsa. Nə yazdın? Arayış. Nə al? Pravka. Al deyir, həkim xəstə deyir, nə al? Dərman! Resep nə deyir? Deyəmlər, uşaqlar. Yaxındır, əyilmə, düz deyən. Şey, neyin, kəsli doğrayır, ha? Zərmə. Ay, sağ ol. Tez ol. Bak! Tez ol. Həkim nə vurur xəstəyə? İnə. Mənə sənə çox istəyəmdən deyil. Və
Yarışmamız devam edir. İndi isə yarışmada Elnur de Opa! Değerli dostlar, sizin kim sizde yoksa da o teze yarışma var ya dünyada birbirine şille vururlar. Elbirli ki ona geldi size. Biraz yumuşak oynayın. Bileliyle, mövzumuz zooparktı. Ama xayiş edirəm, tam sona kadar göstermeyin xayiş edirəm. Bileliyle, kim başlayacak? Bəli, xanımlar birinci başlayacak. Hazırsan Mofa. Yani bir dərəqli. Yok, olmaz. Tapım da, görmüyor. Yok, görmürsən, görməməlisən, tapmalısan. Dikkat, hazırsınız, hazırsınız. Beləliklə, sizə ayrılan vaxt getdi. Tez ol! Hadi dikkat! Dırnaqlan axılma bu deyir. Söz nə? Şahır, meşənin şahır. Göstərmirik, aha, getdi. Meşənin şahır, göstərmirik. Aha, davam edin. Hüseyin! Aha. Meşenin şahı. Aslan. Ha, deyin ona ki, hep dala, ele bunu, tez ol. Eşek. Terimçi, doğrudur, getdi. Səhv başa salırsınız, ha, getdi. Ben biraz eleyem. Aha. İlan, en böyük. Beton. Canım. Beton da eleyor, piton. İtele. İtele mi? Korkma. Başkasını götür. Ha, başkasını götür. Heyecan. Ha. Meşen şahı. Dikkatli olan indi yarışmada iki müğənnimiz olacaq. Onlar buyururlar son tur. Yani daha doğrusu son, turun son hissəsi. Gəlin bura görək hər ikiniz. Ramin Nabran bura, Fətinə Soyuz bura. Bəli, beləliklə, baxın, görün. Atəş, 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 səsiniz çıxmır. Atəş, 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 atəş. Təşəkkürlər. Son, Allah. Təşəkkürlər. Mövzumuz. Çox maraqlı mövzudur. Bakı. Ben olaram ona. Hazırsınız mı? Hadi. Eleyse, vaxt, gel de oynayın. Getdi! Tez çıxar, ben de oynayın. Tez. Qorxma, oraya gitme. Qabdan uzaq durmayın, qaba yaxın. Qabirli suluq oraydı. Düşmələ! Tez. Aha, bir de o, Bakıda. Enci! Tez görmüyoruz. Tez oldu. Hoşu geldi be. Tez oldu. Elə bir düğün təmizliyi. Fırlatma! Aygır! Fırlanma! Beləliklə, eyləşək. Hesab eyni oldu burada. Bəli. Bu turda hesab 4-4-dür, amma ümumi hesabda 8-7. 8-7 pozitiv irəlidədir. Yarışmamız devam edir. Hələ ki hər şey itirilməyib. Çalışın içəri devam edirik. Növbəti turdayıq. İndi isə çox maraqlı bir tur başlayır. Turun adı Anladım.
adlanır. Və bu turda yarışmaq üçün ilk növbədə daha diqqətli olmalıyıq. Çünki bu turda bizim özümüzlə bərabər atributlarımız olacaq. Yəni qulaqcıqlarımız olacaq. Şərtə qulaqlar. Bəli, taxacağıq qulağımıza, bir-birimizə sözlük. Uşaqlıqda oynamışıq da bu sınıq telefon deyirdilər. Sözü ona, ona, ona. Axırda görək ora gedib hansı söz çıxır. Bu oyundur, xatırlayırsınız yəqin. Bəli. Və bu oyuna biz başlayaq. Mən kapitanınıza sizə söyləyəcək sözü söyləyirəm. Bəli. İki dəfə söylənir. Amma xahiş edirəm, söyləyərkən belə bir şey olmasın. Məsələn, bir var söylərəm ki, mən səhər tezdən bağa girdim üzümə. Bir də deyirəm, mən səhər tezdən bağa girdim üzümə. Amma bu olmasın anladanda. Mən. Yəni, sözə başa salım, tapsın, sonra adı yox. Bir dəfəlik deyirik. Cümləni bütün. İki dəfə deyirik. Deyirik ki, mən səhər tezdən bağa girdim üzümə. Bir. Mən səhər tezdən bağa girdim. Dedim, eyni qayda iki dəfə cümlə sənə deyilir, iki dəfə cümlə sənə, iki dəfə cümlə Ramilə. Ramilə axırda gəlir, sonda nə eşidib onu deyir. Dediyi sözlərlə həqiqi söylənən cümlənin sözləri üst-üstə düşərsə, say baxımdan nə qədər çox olsa, o qədər də xal qazanılır. Taxdığı qulaqcıqları. Aydın oldu hər şey sizə. Əvət. Elə isə biz başladıq. Diqqət, bax, getdi. Aygün bəylər əvvəlki imicinə qayıtdığını Nanənin şousunda elan etdi. Aygün bəylər əvvəlki imicinə qayıtdığını Nanənin şousunda elan etdi. Aygün bəylər əvvəlki kimi... Aygün bəylər əvvəlki kimi... Get. İki dəfə oldu. Aygün müğənni, deyəsən oxuyur. Başın çıxmıyor. Aygün müğənni, Aygün müğənni... Aygün müğənni oxuyur. Aygün müğənni oxuyur. Mənə sənə çox istəyəm, nə deyim? Gəl! Açdı. Çarptı qulaqlar. Çarptı. Beləliklə, Ramil Nabran sonda eşitdiyini desin. Etiraf eləmək üçün başa düşmədim. Təxmini, nə başa düşdün? Vallahi heç başa düşmədim. Heç nə başa düşmədin. Beləliklə, çox təəssüf, söz belə idi. Aygün bəylər əvvəlki imicinə qayıtdığını Nanənin şousunda elan etdi. Təşəkkürlər, əyləşək. Çox təəssüf. Düşürük, bəli, ruhdan düşürük. İndi isə yarışmada Atəş komandasının kapitan gəlsin buram. Çox gözəl. Dayanaq burada. Qalxın ayağa. Beləliklə, Atəş komandasına ayrılan ocaq, ocaq nə idi? Vaxt. Getdi. Elza Seyid Cahan böyük bacısı ilə ağaclara konsert verməyə hazırlaşır. Elza Seyid Cahan böyük bacısı ilə ağaclara konsert verməyə hazırlaşır. Elza Seyid Cahan böyük bacısına. Elza Seyid Cahan böyük bacısına. Elza Seyid Cahan böyük bacıdır. Elza Seyid Cahan. Bildirmeyin. Elza Seyid Cahan böyük bacıdır. Elza Seyid Cahan böyük bacıdır. Gəldik, alqışları xahiş edirik. Beləliklə, çıxardaq, çıxardaq. Sonra oynayarsan, çıxardaq. İndi isə görək cümlə
düzmü anılır? Ağa düşdü bizim kulağımıza. Elza Seyidcahan böyük bacıdır. Elza Seyidcahan böyük bacıdır. Gəlin görək amma əslində necə idi? Elza Seyidcahan böyük bacısı ilə ağaclara konsert verməyə hazırlaşır. Ən azı tapdıq da. Tapdıq. Ən azı Elza. Ateş! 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 Görək, neçə söz doğruydu? Siz dediniz ki, Elza Seyidcahanı, necə Seyidcahanı? Elza Seyidcahan böyük bacıdır. Dediniz. İndi nə doğruydu? Elza Seyidcahan böyük doğrudur, bacısı olsaydı 4 olacaq. Bacı var da mı? Bacıdır. Bacı. Bacı, söz, söz. İlk 4 söz, söz. İlk 4-ü götürmək olar da bacını. Bacısı. Yox, bacıdır başqa, bacısı. Atırıqdıq da. Bacısı başqa. Yox, 3 söz. Elza Seyidcahan böyük, bu doğrudur. Amma bacıdır deyil, bacısı ilədir. Beləliklə, 3 söz əsas cümlədəki sözlərlə üst-üstə gəldi və siz xalı qazandınız. Beləliklə, bu turda Atəş komandası öz hesabına, ümumi hesabına 3 xalı yazdı. Alqışlayırıq, xahiş edirik, bravo deyirik. Bəli, təşəkkürlər və davam edirik. Ramin Nabrandan mahnı dinləyəcək. Amma diqqətli olun. Bu etap həm mahnıdır, həm də əlavə gəlir hesabı olunur. Yəni, nə deməkdir? Ramin Nabran mahnı oxuduğu zaman qarşı komanda onu yaxşı-yaxşı dinləsin. Sonra oxuduğu mahnı ilə bağlı sual səslənəcək. Əgər doğru tapsanız, 5 xalı əlavə gəlir kimi hesabınızı yaza bilərsiniz. Sonra eyni şey olacaq. Soyuz oxuyanda sizsə. Beləliklə, Ramil Nabra. Ragamuffin, gerçek ragamuffin. Ben de sende onda. Ragamuffin, mülkü mikrofonda. Ragamuffin, sessiz yapma sonda. Ragamuffin, üstelimi ragamuffin, gerçek. Semada güneş, yağdır ateş. Canşin şeke taf gölce uğrunda güleş. Herare çaşır, 45'i aşır. Deniz sahile yok sanki sahil denize taşır. Yine mi navran, yoksa merdekan. Bence bunlara yakın eksotik bir mekan. Maşın es model, kulüp es model. Bölgendi için gezip 5 ulduzlu atel. Yedi cavanlar ağıllanıp daha. Kanayıp iş daha, kıza söz atmağa. Bəzi xanımla tutup özünü baxa. Onlara pul çatırmağa beraber min gün daha. Yaxa açıq, palmalarla dolu qavayka. Özüm burada kayalarında yamayka. Sehirli o canımı tabi edi suya adımlar aslamanlara. Halleluya. Ragamuffin, mən de sende onda. Ragamuffin, mülkü mikrofonda. Ragamuffin, sessiz yapma sonda. Ragamuffin, üstelimi ragamuffin derken. Ragamuffin, mən de sende onda. Ragamuffin, mülkü mikrofonda. Ragamuffin, sessiz yapma sonda. Ragamuffin, üstelimi ragamuffin derken. Halva halva dedin, balaca dedin, olmadın şirin. Mikroskopik bedeni, makroskopik dartma, naftalin. Laf dedin ya da 50 centin fanatı olup da neynedin? Çıktın sehniye bir söz demeye ama bir şey görmedin. Bakın de bil, rapten alava mende ragamuffin. Gedin de bil, sen de mende hamda ragamuffin. Senin de bil, kelime kelime dilde ragamuffin. Çabanları bir araya toplayan da ragamuffin. Stop! Bulaşa, bulaşa, smart tatille birbaşa. O, alışa, alışa, arzularında mil yaşa. Let's kovuşa, kovuşa, mincir megam etir. Burada, tamaşa, tamaşa, hala devam edir. Çok da darıxan yok gəti. Tövbe, tövbe, meydana girmek çok çetin. Növbe, növbe, tut, tut. Səbirli ol, bu gece edir devam. Sənə həsr olunur, mənim raqa havam. Raqa muffin, məndə, səndə, onda. Raqa muffin, mülkü mikrofonda. Raqa muffin, səstir yapma sonda. Raqa muffin, üstünümü, raqa muffin dərcək. Raqa muffin, məndə, səndə, onda. Ragamuffin, mülkü mikrofonda. Ragamuffin, sessiz yapma sonda. Ragamuffin, üstelimi ragamuffin derken. Shake baby, shake baby, baby shake shake. Move baby, move baby, baby move move. Shake baby, shake baby, baby shake shake. Move baby, move baby, baby move move. Ragamuffin,
Mən də sən də onda Ragamuffin Mülkü mikrofonda Ragamuffin Səsli diapasonda Ragamuffin Stilimi Ragamuffin Dər ki Ragamuffin Plan A plan Ragamuffin Plan 2 Ragamuffin Ramil Ragamuffin Ah Ragamuffin Ragamuffin Ve Eva İndi sual səslənəcək Əyləşirik Sual səslənəcək Bu mahnıda Ramil hansı sözü işlətmədi? Erordaydı Sualımız səslənsin Görə mahnının birinci hissəsində Yaş neçəni aşır dedi 30-u 10 saniyə vaxtınız var 45 30 dedi 30 deyib də Neçə? 30 30 mu? 30 mu? Ha! Ya, ya, bir dəqiqə, bir dəqiqə 10 saniyə vaxtınız bitmək üzrədir Qərarlaşın, vaxtı Son cavab, 30 yoxsa? 45 dedi Yox, 30 dedi Amma yox Cavab Cavab, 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 cavab 1 40-ı, 40-ı 40 40 40 40 40-aq 40 Kim dedi 40? 40 Elnur 40 dedi Güneş, ey şey Ana, səmada güneş Güneş Səmada güneş Aha, indi əslində nə idi? Neçə yaş idi? 45 yaşır 45 Sınavlar Tanalar, doğrudur, getirdik bu sözə baxırıq sonra Ooo, elə bir ki, onun abidəsi boynunda Belə biz davam edirik dəyərli dostlarımız, hələ yarışmamız bitməyib. Görək qalib komanda kim olur və sonda super oyunda hansı kartlar iştirak edəcək və kimlə? İndi himcim yarışmasıdır. Bu, hər kəsin bildiyi bir şeydir. Bu yarışmada hər iki komanda eyni vaxtı iştirak edəcək, 90 saniyə vaxt veriləcək. Və bu saniyələr ərzində kim daha çox söz tapsa, həmin komanda öz hesabındakı xalları artırmış olacaq. Bütün sözlər S hərfi ilə başlayacaq. Bütün sözlər. Danışmaq yoxdur, ağız artikulasiyasını işlətmək yoxdur, yalnız himcim hərəkətlə. Tamam mı? Kapitanlar, qalxsın ayağa. Keçin o gördüyünüz kiçik masaların qabağına, yerinizə dayanın. Komandalar gəlsin bura, siz ateş komandası bura, pozitiv komandası bura gəlsin. İndi gələ bilə. Sözü eyni vaxtı göstərəcəyəm hər iki komandaya, diqqətlə dinləyin. Sən qabağa. Kim nə vaxt sizə başlaya bilər? Kim sizə başlaya bilər? Vacib olan nədir? Sözü göstərdim, diqqətlə qulaq asırıq. Sözü göstərdim, gəldi hər iki oyuncu, üzümüzü çöndərdi öz kapitanımıza tərəf. Sözü anlatmağa başladıq. Sözü tapan kapitanlar, sözü tapdıq ucadan deyin, bütün tapacağınız deyəcəyiniz sözləri ucadan deyin. Ağız artikulasiyası işləmir. Tapdı, dedi tutaq ki, məsələn, meymun tapdısa, hər ikimizə komandadır, qayıdırıq dala. Keçirik arxaya. İkinci komanda önə, ikinci nəfər gəlir önə iki nəfər. Sonra onlar gedir. Əgər görsəm ki, sözü tapa bilmirsiniz, mən pas deyəcəyəm ki, qayda sızdala o birisi gəlsin. Aydındır mı hər şey? S hərfi ilə 90 saniyə vaxt gedir. Kapitanlar ucadan danışın. Diqqət. Bütün sözlər S ilə başlayır. Elə isə vaxt getdi. Saat. Qayıt dala. Saat Yox Danışmaq yoxdur Pas Qayıtdıq dala pas Getdik 8 8 doğurdu qayıtdıq Saat Yox Saniyə Saniyə doğurdu qayıtdıq dala Və davam edirik Süpürgə Su Su idi Pas Olmadı söz oxumayıb gedin Gel Su ilə Soba Sınavlar Tamamlar, doğrudur, getdik, bu sözə baxırıq sonra. Süzgə.
Doğru dur, gəl, gəl, ucadan deyin, ucadan deyin sözü. Tez, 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 tez. Saxla. Saxla, doğru, doğru. Salsa. Doğru dur, stop. Alqışlar xahiş edirik hər iki kapitana. Hesab 4, 4 oldu. Bu turda heç heçə qeyd alındı. Bəli, dəyər dostlarımız, biz davam edirik və indi isə çox maraqlı bir turumuz başlayır. Turumuzun adı Hara Gelsən, ayə, Hara Gelsən. Görək, hara gedirik. Deməli, burada oturan sürücülər kapitanlardır. Vacib olan, sərnişin oturduğu zaman həmən soruşuruq, hara geysən, aya, hara geysən, bu vacibdir. Və oyun gedə-gedə avtomobili sürməyi yaddan çıxatmırıq. Və hara gedəcək insanlar, sizə ünvanı mən göstərəcəm. Siz ünvana baxacaqsınız. Təbii ki, yenə də onun adını söyləmədən, ona yaxın olan məkanlardan misal gətirərək, ünvanı tapmağa, sürücüyə kömək edəcəksiniz. Məsəl üçün, mən gedirəm 28 may metrosuna, otururam, deyir, hara geysən aya, hara? Deyirəm ki, orada Cəfər Cabbarın heykəli var, orada universitet də var, metro stansiya da var, mol da var. Dəmir yolu da var. Və ona kömək edirsən, o desin ki, 28 may doğrudur. Və hər doğru cavab sizin komandaya xal yazdırır. Gəlsin kapitan. El ritmo te lleva a mover la cabeza y empezamos como es. Mi música no discrimina a nadie. Diksel, sizin üçün ayrılan 90 saniyə vaxt getdi. Hara gedirsən aya? Targov gedirəm. Yanında, yox, yanında şey şaurma var. Orada şaurma yeyirəm. Ora şeydir, orada aktyorlar olur. Aktyorlar sahil metrosuna yaxındır. Orada şeydir, hər şey var orada. Orada hər şey var. Nə var əsas? Bax, burada yola gedən yolda var. Orada Tomsovet. Əgər tapırsan maşından düşürə bilərsən. Bax burada. Yox, Tomsovet özbəz nə var? Orada da aktyorlar var. Hansı teatr var? Hansı teatr? Tapmasa pas. Pas. Gəl, düşür maşından. Getdik. Tapmasan düşür maşından, düşmür. Hara gelsin aya? İtaliya. İtaliya. Modanın mərkəzində. Pas. Pas yox, düş maşından. Düş maşından, bunu tapmaq lazım idi. Getdik. Düz durun, bir xətt düzə, yox. Hara gelsin aya? Mən deməli gedirəm. Mən deməli gedirəm. Maştağı yolunun üstündə, deməli indiki Köroğlu metrosundan Maştağı yolunun ortasında bir yeri var. Sabrısı? Yox. Zabra? Zabra, doğrudur. Hara gedirsən aya? O, elə bir ki, onun abidəsi qoyulub da. Kimə? Oradan, elə bir yumru yoldur. Oradan düşürsən, həm Targoviya düşürsən, həm oradan... Ay, ay, ay. Heyf, heyf, çox uzağa getdi. Düşür maşından. Düşür maşından. Düş maşından. Harada bu? Hara gedirsən aya? Mənə bu? Türkiyə gedirəm. İstanbul. Dəniz qırağı yerdir. Hande Yener'in mahnısı da var. Ora gedəndə. Ay. Getdiyi ora nəhayət və s. və s. Bebek. Bebek də. Vay yerdə getdiyi nəhayət. Dəniz qırağı yayda gedirlər. Antalya. Stop! Dedi, dedi, dedi. Stop! Stop! Mən də deyirəm burada. Mən də deyirəm. Stop! Stopdan sonra deyildi cavab. Yox. Eyni vaxtda deyildi. Deyilmədi. Beləliklə neçə doğru cavab oldu? Yalnız bir doğru cavab. Pis deyil. Zabratdır da. Pis deyil. Əyləşin. Zabrata sağ olun. Yenə də bırak. İndi isə şansınız çoxdur. Gəlin, kapitan əyləşsin sükan arxasına. Kapitan, mən duyuram axı. Deyəliklə, mən artıq biləm ki, o ara gedəcək. Deyəliklə, hazırsınızmı? 90 saniyə vaxtınız var. Əyləşən kimi soruşursunuz. Hara gedirsən, aya, hara gedirsən? Ay, hara gedirsən, biləm. Və əgər gördün ki, tapa bilmirsən, deyirsən ki, düş maşından.
Hazırsan Mofil? Yok. Beləliklə sizin üçün ayrılan 90 saniyə vaxt getdi. Bax, sorry. Hara gelsin, hara gelsin. Mikrorayondur. Sanki. Mikrorayonlar. Bakıda mikrorayonlardır. Neçədə bilmem. Mikrorayon. Düzdür. Sona qədər deyilmədi. Cavab düzdür elə elə. Ya da pas deyəcəyik. Düdüdür. Yo, yo, yo. Nə yazılıb orada? Aa. Göstərmirik. Pas, pas, pas. Qayıtdıq bala, pas. Gec artıq, göstərdi. Keçdik, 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 keçdik. Getdi. Qamyon ola gəlsin. Hara gəlsin. Karseldir. Şeytan çarpar. Yox. Ayda şeytan çarpar. Yox. Burada. Buradan demeyin. Demeyin. Okeydim ben. Bastalanma damarımı damadım. Şşş. Tapmasa düştü. Düştük. Düştük. Alınmadı. Getti, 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 getti. Hara girsen. Orada futbol oynuyorlar. Stadion. Aha. Ama tanınmış stadion değil. Onun çok eksikli. Yanımda değil. Şəfa stadionu. Bəli, doğrudur, tamamilə doğrudur. Getdik. Ay Allah. Bu nə idi? Hara gedirsən, hara gedirsən? Bakının rayonlarıdır, məsələn, qəsəbələridir. Düzdür, demədən. Bakının qəsəbələridir. Deməli, 20 yanvardan keçəndən sonra hansı qəsəbədir? Ora. 20 yanvar. Düz. Tamamilə doğrudur. Getdik, davam edirik, davam edirik, davam edirik. Hə. Yer, yer, rahat, asaqdır, hə. Bax, 20 yanvarda var. Üzü sağda gedir, var. Sol da gedir, təzə. Gedir, çıx, əzbir, ona nə gedir? Körpü. Dənə gör, körpü. Həni? Körpü, körpü. Stop! Stop. Dərnə gör, körpüsü deyil. O deyil. Dərnə gül idi. Cavab dərnə gül olmalıdır. Dərnə gül körpüsü başqa anlam gəlir. Körpü cavab qəbul olmalıdır. Bəli, bəli, bəli. Təşəkkürlər, stop! Və indiyisə neçə doğru cavab? İki. İki doğru cavab və siz bu turda 2-1 üstələdiniz. Dostlarımız, maraqlı bir turumuz başlayacaq. Turun adı məşhur balışlardır. İlk öncə söyləyim ki, sizə o məşhur balışlarla bağlı sual səslənəcək və siz burada dairə düzəcəksiniz. Suala dairə düzəcəcə musiqi sədalar altında qulaq asacaq. Sualı eşidəndən sonra musiqinin dayanmasını gözləyəcək. Musiqi dayananda biz balışları götürəcəyik. Əsas vacib odur ki, doğru cavabla bağlı olan balış divanda qalmalıdır. Kim onu səhvən götürsə, oyunu tərk edir və yaxud da yalnız ona o qaldı, balışlardan yenə də oyunu tərk etmiş olacaq. Və balışlardakı məşhurlar və yaxud tanınmışlar kimlərdir? Deməli, burada Yuri Qagarin var, Elnur Məmmədli, Arzu Rızayev, Aygün Kazımova, Manana, Barış Manço, Brad Pitt və bizim prodüserin qardaşı. Balışları qoyduq yerinə. Musiqi sədaları başlayacaq. Mən sualı səsləndirəcəyəm. Siz balışları götürməyə tələsmirsiniz. Musiqi dayandıqda hər kəs cumub balışı götürsün. Amma doğru cavab divanda qalmalıdır. Hazırsınız? Suala diqqətlə qulaq atırıq. Bunların yeddisi məşhur insandır musiqi. Barbra Streisand. Beləliklə, Ofeliya, al, get dincəl. Göstər, göstər, göstər. Bu kimdir? Bu prodüserin qardaşıdır. Onda nə işi var? Bakısı buradadır deyə. Alqışdan xarş edir, Ofeliya. Balışları qoyduq, qalxdıq ayaqam. Diqqətli olun, indi isə növbəti sual səslənəcək. Və sual belədir. Bunlardan altısı yer kürrəsini tərk etməyib. Everybody on move.
Yuri Gagarin kimdədir? Yuri Gagarin göstər. O yer kürəsini tərk eləməyib. Qalanları hamısı kosmosda olub, eləmi? Mən buna görə göstərəm. Eybi yox, yaxşı. Tərk elə. Alqışlar xahiş edirik, Ramilə. Təşəkkürlər. Qoyduq təşəkkürləri, balışları yerimizə. Diqqətli olun. Mən sualı artıq buradan səsləndirəcəyəm. Diqqətli olun. Dairəni cızaq. Fıranı. Beləliyə diqqət. Fırlanırıq musiqisiz. Allah arzumuzu. Sual belədir. Bunlardan beşi incəsənət nümayəndəsidir. Gəlin bunu götürün! Biriniz qalın! Elmir qalın! Elmir qalın! Beləliklə, bunlardan beşi incəsənət nümayəndəsidir. Cüdo da bir incəsənətdir. Elnur. Cüdo da bir incəsənətdir. Alqışlayaq. Və bu qalmalıydı divanda. Təşəkkürlər. Alqışlar xahiş edirik. Davam edirik. Beləliklə, Ramin Nabran tək qalıb obisi komandayla. Ramin Nabran tək qalıb obisi komandayla. Ateş! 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 Pozitiv! Pozitiv! Günəş! Beləliklə, əgər bu mərhələdə Ramin Nabran oyunu tərk eləsə, siz qalsanız, oyun burada dayanacaq və xalı öz hesabınıza yazacaqsınız. Ramin Nabran alqışlar xahiş edirik, o təkdir. Və sual belədir. Bunlardan dördü daraqdan istifadə edir. Və beləliklə oyunu Zarina götür və oyunu tərk elə. Göstər kimdir bu? Keç alından öpürəm. Alqışlar xahiş edirik. Artur Zahir. Daraqdan istifadə etmir və davam edirik. Getdik dairə, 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 dairə. Getdik və qulaq asırıq. Bunlardan üçü xarici vətəndaşdır. Ramin Nabran, Aydın Kasımova ilə. Beləliklə, bu tur burada bitdi və komanda hesabına 5 xal yazdı. Turlar bitdi, amma bir dənə əlavə gəlirimiz var. Diqqətli olun. Mahnı səslənəcək. Lətəvə Soyözdən, əgər ona aid olan sualı tapsanız, 5 xal qazanacaqsınız və bu oyunun taleyini dəyişə bilər. Hazırsınızmı? Və Lətifə Soyöz buyursun.
Şeyin bu deməkdir ki, paraşütümüz yoxdur. Və belə deyək, sən bu mahnının farçadan Azərbaycan tərcüməsinin sözləri bilirsən də, hansı söz nə deməkdir? Bəli, bəli. Stop, stop, bir dəqiqə. Sual verəcəm. Oxuduğu fars mahnısıydı. Bəli. Azərbaycan mahnısı. O oxuduğu mahnından hər hansı bir sözün tərcüməsini düz versəniz, 5 xal sizindir. Hansı sözün tərcümə? Tənha qrafdə tənha tək deməkdir. Bəli. O tənha vələ bizdə də farça oxumayaydı. Yox, tənha bizdə Azərbaycan da oxumayaydı. Yek bir dənə deməkdir, yek bir dənə. Bir, bir mən, tənha, bir tənha, bir də bir mən. Tərəfdənim nə deyir, bu da gələ tərəfdənim. Tənha var orada, bu tənha nə deyir, sən yap, bu dərzi mən bilirəm. Bir dəqiqə, bir dəqiqə. Farsinində biraz bilirəm, pusu yadıma salla. Qraf tənha. Ay, deyəm, bir dəqiqə, indi onun tərcüməsi, bax, bu dinən sözü. Bazmani koşturaftı. Dayan. Bitirdin mi sözü? Yek, yek tək deməkdir. Yekdir, tənha da tək, təkəm, yalqız. Yalqız. Yalqız tək. Mənası o mu? Bəli, sən məni qoydun, getdin. Deyin, tənha qoydun, getdin. Tənha buraxdın. Yəni fikir var ki, yalqız qoydun, getdin. Düzdür mü? Drama. Düzdür. 5 xal. Beləliklə, beləliklə, gələn dəvə xaric edirik ki, mahnı repertuarınızı dəyişin, Zimbabwe mahnıları, nəsə başqa bir mahnılar çətin olsun. Çox qarışır özü. Hər dəfə bir mahnı fikirləşib gətirərsə. İndi isə son olaraq bilək ki, hansı komandanın nə qədər xalı var. Pozitiv. 5 qazandı. Və atəş. 4 xal qabarda. Beləliklə, pozitiv komandasının xalı nə qədərdir? 19 xal pozitivdə. 15 xal qabarda. Atəş komandasının 20 xal! Beləliklə, beləliklə, süper oyunda pulları qazanacaq kapitan Rafael oldu. Rafael, gəl bura. Və indi isə, Rafael, bu seçim hər iki komandan ola bilər. Yəni, sənə güclü oyunçu lazımdır ki, pulları qazanasan. Bu, pozitiv komandasından da ola bilər, öz komandan da. Və bax, kimi sən seç, bir nəfəri seç. Kim oynasın sənlə süper oyunda? Rahat seç, buradan seçə bilər. Fərqə, biz hamımız eyni mənsəbə qulluq edirik. Bəli. Sonda. Belə deyim də, daha çox başa düşdüyüm məncə Zarinadır. Daha çox Zarina. Zarina gəlsin yanıma. Ay, o da da. Beləliklə, dəyərli dostlarımız, biz gəldik çatdıq verilişin son, yəni axırıncı aşırımına. O da nədir? Süper oyundur. Süper oyunda pul qazanacaq. Hər doğru tapılan cavab 50 manatdır. Bu, ümumi hesaba yazılacaq. Bir də deyirəm ki, ümumi hesabda artıq 250 manatımız var. Çalışın ki, bu məbləq daha çox olsun ki, şənlik də yüksək səviyyədə keçsin. Və Rafael, hazırsınızmı? Hazıram. Zarina, hazırsanmı? Hazırsan. Orada 10 tanınmış isim çıxacaq, ad çıxacaq. Ad və soyad. Sən... O ad və soyadı oxumamaq şərti ilə, onların peşəsi ilə mi deyim, gördüyü işlərlə mi deyim, hansısa titulları ilə qarşı tərəfə anlatmağa çalışacaqsan. Siz isə Rafael bəy, həmin adamın həm adını, həm də soyadını tam doğru deməlisiniz. Yoxsa 50 manat qazanılmayacaq. Bir-bir çıxacaq adlar. Yox, hamısı birdən çıxacaq. Bir-bir, əlbəttə bir-bir çıxacaq. Hazırsan mı Zarina? Diqqətli ol. 10 ad və soyad. Vaxt geçsin. Aktrisadır, teatrda da işləyir. Azərbaycan hal-hazırda komediyada çəkdir. O da bizim sevimli Aktiva kanalında yayınlanır. Adı da Bacanaqlardır. Dindirindirindin. Pas. Nəysə pas. Pas. Növbəti. Növbətlidir. Deyin pas. Yox, yox, pas denəsən, bu başa düşməyəcəksən. Pas. Teymur Mustafayev. Aa, oxumaq olmaz. Pas. I'm sorry. Oxumay! Pas! Sən oxuyursan. Ürəyində oxu. Şeydir, iki bacıdırlar oxuyur. Yox, o birisi, saçları da uzundur. Nə oxuyurlar, hə? Nə oxuyurlar? Bugün, yox. Oxuyur da, bir də indi hədə muğam oxuyur. İki bacıdırlar. Orada yüz adlarında bu söz də var. Bu nədir?
Nə də bu? Bir dəqiqə. Kim acıdılar? Ən yüzün ən asandı. Yaxşı, pas. Bir vudunda da. Bax, gedir, pas. Pas. Bu da? Pas. Yox, bu bir sən kimdir? Bu təzə bir Instagramda verişdə çıxıb bir dəqiqə. Arda gedir, sürə-sürə gedir. Stop. Sürə-sürə gedir, hara gedir, niyə gedir, nə üçün gedir? Heyecanlıyam, çox heyecanlıyam. Gülyan Ağ Gülyan. O ad bir müqləs idi. Bunu bilər, bunu bilərlər. DJ Anadolu'ma təşəkkürlərimizi bildiririk, çox sağ olsunlar. Biz təəssüf hissi ilə bildirəcəyik ki, hal-hazırda oynayan iki bu gəncimiz ümumi hesaba heç bir qəpik belə yaza bilmədilər. Gələ yazımız atı. Bəli, çox təəssüflənirik, amma istəyərdik ki, o hesabdakı pulumuz daha çox olsun. Amma nə edək? Alınmadı. Amma mən gördüm ki, bütün oyun boyu siz canfəşanlıq etdiniz. Çox sağ olun ki, bu, belə deyək, aksiya siz də qoşuldunuz, iştirak etdiniz, sağ olun, var olun. Və bu verilişdən yadigar olaraq hər kəsə biz medallar təqdim etmək istəyirik. Və təbii ki, buyur Zarina, bu sənin medalın. Təşəkkürlər. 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 Can qardaşım, can. Təşəkkürlər, təşəkkürlər. Çox sağ olun. Hər birisə təşəkkürünü bildirir. Auditoriya təşəkkürlər, sizlərə təşəkkürlər. Çox sağ olun. Gələn həftə, yoğun iş həftəsindən sonra, bəli, 6-cı gün, axşam saat 7-də, baxımlı kanal olan ATV-də, mən sizi axşamın oyununda salamlayacaqam.